sual. İstintaq, əbid de onu deyim ki, mən əlaqə saxladım Turan dostlarım vasitəsilə daha doğrusu Turan İbrahiminin özü ilə, ailəsi ilə. Adamların başına elə oyun gətiriblər ki, adamlar qorxurlar. Adamlar şəxsiyyətdən itiriblər artıq, yoxdular insan. İnsan kimi yoxdur bu dünyada. Ölüdülər. Canın ölüdülər hamısı. Və ə, Turan İbrahiminin dalxana yerləşdirməsi məsələsi var. Tamamilə uşağın psixologiyası pozulub. Belə bir adamı o vaxta kima aparıb orduya, xəstə ola ola. Onun başdan boynu kimaçıb orada. Bular hamısı qaranlıq qalıb. Heç kəs məhzdə deyil. Sual. İslindab materiallarından görünür ki, 2016-cı ilin sentyabr oxdura baylarından etibarən birinci ordu birləşməsinin davəində olan düşmənlə təmas xəttinə yerləşən müdafiə postları ilə Düşmanın müdafiə postları arasında olan neytral ərazinin, o cümlədən düşmən postları və arxasındakı ərazilərin müxtəlif texniki vasitələrlə şahin göz, bayquş göz, şar və s. daim müşahidəsi aparılmışdır. Ağar Turan İbrahimdən düşmənlə bizim mövqədə görüşməsinə dair məlumat aldıqdan sonra bu halların yoxlanılması məqsədi ilə baxın. Digər əsgə Turanın verdiyi məlumatdan sonra Həmin ərazidə müşahidə aparan texniki müşahidə vasitələrinin yaddaşdan baxış keçirmisinizmi və ya bununla bağlı hər hansı göstəriş vermişsinizmi? Məncəldir bu. Əgər sənə məlumat verilərsə, sən, sən mütləq yoxlamazsan ki, bu adam düzdür, yalan deyil və mən bunu izləyirəm baxonsuzda. Cavabı baxın, deyir, e, "Xeyr. Mən şəxsən bu müşahidə qurğularının yaddaşdan baxış keçirməmişəm və bu barədə göstəriş verməmişəm." Onda ay yaramaz alçaq. Yəni bu millət niyə bu milyonlarla pulu xarici aparatlar alır oradan burdan? Niyə ki mərazındılar? Dostlar, biz siz niyə belə deyək ki, baxmamışam? Ular gözə baxıblar, bakıdır, hər hansına baxıblar. Şey yoxdur orda. Olsaydı orada bir şey. Eh, bu 5 ildə Xanlar vəliyev kino səhifə paylaşmışdı. Ay e, Qurban Məmməd, sus. Sən mənə böhtan oxu bu de, görsələrdi. Amma görsən heç bir heç bir bazar madar mı? Nə göstədir Zəmatxana vəli Nəsaildi işgəncə nəticəsində aldığı üzləşmələri. Qalboyun birgə deyir ki, sən məni zorlamısan. Və stolum. Acıb, bu da oldu bu sübutu. Eh, xeyr, eləməmişəm bunu. Sonradan Köhnə Qərərgahda və 708-də aparılan sorğu-suallar zamanı kiminsə tərəfindən həmin texniki vasitələrə bağ keçib-keçirirəm, mədəni bilmirəm. Bu dövrə də Vordiya bax. Çünki mən bu sorğu-sual proseslərini həyata gətirməmişəm. Həmin Şahangöz vurğu təxminən olduğu yerdən 8-10 kilometr qədər dəriliyə müşahidə aparabildiyini bilirəm. Baxın ha. Olduğu yerdən 8-10 kilometr sənə də görünür. Çağıramısan. Briqadanın kəşfiyyat bölüyü tərəfindən əldə edilmiş bütün məlumatlar korpusun kəşfiyyat şöbəsində məruzə olunur. Texniki müşahidə qurğularının yaddaşları mən biləyim qədərilə əhəmiyyətli məlumatlar olduqda arxivləşdirilirdi və korpusa göndərilirdi. Onun hazırda harada saxlanması barədə dəqiq məlumatım yoxdur. Bu barədə dostlar İlham İsmailın Amerikanın səsinə verdiyi müsahibədə də çox ciddi bir məlumat var. Onu da sizə deyəcəm sabah. Sual. 1 may 2017-ci tarixlə qədər 700 saylı hərbi stanın komandiri olduğunuz müddətdə briqadan istifadə edən texniki müşahidə postları vasitəsilə Şahingüz və s. düşmən hərbi qulluqçuların bizim postlara gəlməsi, getməsi, hərbi qulluqçularımıza qarşı zor tətbiq etməsi Bizim hərbi qulluqçuların düşmən postlarına gedib gəlməsi barədə hər hansı şübhəli məqamlar qeydə alınmışdırmı? Baxın, 1 martın 17-ci tarixhə qədər. Cavab: 1 martın 2017-ci tarixhə qədər briqadadan istifadə edilən texniki müşahidə postları vasitəsilə düşmən hərbi qulluqçuların bizim postlara gəlinməsi, getməsi, hərbi qulluqçularımıza qarşı zor tətbiq etməsi, bizim hərbi qulluqçuların düşmən postlarına gedib gəlməsi barədə məlumat daxil olmamışdır sual. Burada sual yaranır. Onda bas bu Xanlar Vəliyev ittihamnama yazır ki, Məsəd Xanımın oğlu İsmail ilə bağlı iyabrçı iyabrçı ki, Erməni gəlib bizim deməli kazarmı ya? Bizim əskərlərin növbəyə qoyub 5 nəfər dalbadar orada cinsi iqtisalı söndürüb buraxırmış. Və bunda bu Şahin göz Xanlar Vəliyev. Əsə bunda bu fakt hardan alırsan? Yeddi məğnəşdirdim sən bunu. Şahingürdə bir şey yoxdu. Keçid yoxdu. Texnologiya qeyd almayib. Sən bu nə də qeyd almısan? İşkəndici verib adamlara yağandan boynuna sə qoymaqla? Deyil olmayib elə şeylə. Sual. 2017-ci il may iyun ayları ərzində 0.51 saylı hərbi hissənin tabirindəki 700 saylı hərbi hissədən başqa digər hansı hərbi hissələrin həmsəhdaşları düşmənlə əlaqədə şübhəli bilinərək sorğu-sual proseslərinə cəlb olunurdu. 703-dən başqa. Cavab. Hadisələr 051 sayılı hərbi istanın tərkibində olan 703 sayılı brigadadan başlamışdı. İsində getdikcə korpusun təbətidə olan mənim bildiyim qədər əsasən 703, 190, 157 sayılı hərbi istələrin şəxsiyyətindən olan bəzi hərbi qulluqçular düşmənlə əlaqədə şübhəli bilinərək sorğu-sual prosesinə cəlb edilmişdi. Korpusun təbəliində olan digər bəzi hərbislərdən də bir neçə hərbi qulluqçu soyuşa proseslərinə cəlb edilmişdi. Ancaq hazırda həmin hərbi steların nömrəsini dəqiqliklə xatırlamırıam. Deməli korpusun böyük bir hissəsi Gürcüstan-Erməniyaya xidmət göstərir. Korpus komandiri isə rütbalıdır. <laughs> Məsə maraqlı ölkədə yaşayacaq. Sual. İstindən materiallardan görünür ki, 2017-ci ilin may ayının ilk günlərində 700 saylı hərbi hissə 2-ci tabor 4-cü bölüyünün şəxsiyyəti ilkin mərhələdə Turan İbrahimovun verdiyi məlumat əsasında Köhnə Qərərgah binasına sorğu-sualla cəlb edilmişdir. Sonraki mərhələdə də digər şəxslər hansı əsasla düşmənlə əlaqədə şübhəli bilinərək Köhnə Qərərgah binasına və daha sonra isə 708 saylı hərbi hissənin Köhnə binalarına sorğu-sual prosesə cəlb edilirdi. Son maraqlı sual verib ünvanlıqlar alalı olsun. Deyir ki, 2017-ci ilin mayın ilk vaqtlarında 700 saylılar birsə də 2-ci təbə or 4-cü böləyin şəxs elərti 2, 2 mərhələdə Turan İbrahimovun verdiyi məlumat əsasında cəlb olunurdular. Düzdürmü? Deyibə sonrakı mərhələdə digə şəxslər onda hansı məlbət əsasında çağırdılar? Cavab. Sonrakı mərhələdə digə şəxslərin hansı əsasla düşmənlə əlaqədə şükali bilinərək Köhnə Qaraqah binasına və daha sonra isə 708-8 ailələri birsənin köynə binalarına sorğu-sual proseslə cəlb edilməsi mən dəqiq bilmirəm. Ancaq köynə qərarəyatlı olduğum müddətdə bir neçə dəfə şahid olmuşam ki, sorğu-sual olunan şəxslər düşmənlə əlaqəsi olmasına dair yeni hərbi qulluqçuların adını çəkdikdə Fulağağayev və Kənanov həmin şəxslərin bəzi hallarda isə onlara hərbi xidmət edən ailə üzvlərində köynə qərarəcaya gətirmək barədə göstəriş verilir. Biznesə baxsa deyirik, bu adamla danışa bilmir. Buların çoxunu qadınlıq zorluyublar. 9da 19-ın yani qızlarını gözlərin qabağında zorluyublar. Gəlni qəynəfasının gözün qabağında zoruluyurlar ki, sənin oğlun vətən xainidir, sən beləsən, zəmin beləsən. Elə şeylər olub çurda. Hələ də adamla danışmırdılar. Yəni yeni adlar soruşulacağı zamanı verilən məlumatlar əsasında müəyyən olunurdu. Yəni mən belə olduğuna şahid olmuşam. Digər hər hansı əsasla soyuğa kiminsə cəlb olunduğunu bilmirəm. Sual. 641 sallar Ərəbistanın hərbi qulluqçularının soyuqsuala prosesinə cəlb olunma zərurəti, onların bu prosesdə konkret olaraq hansı funksiyanı icra etmələri, kim tərəfindən bu proseslərə cəlb edilmələri barədə nə göstərə bilərsiniz? Bu sualın cavabı çox maraqlıdır. Cavab. 641 sallar Ərəbistan hərbi qulluqçularının soyuqsuala prosesinə cəlb olunma zərurəti Kim tərəfindən bu proseslərə zərb edilmələri barədə məlumatım yoxdur. Ancaq onu deyə bilərəm ki, 641-ci şəxsiyyəti Köynə qarajıha bir gün əvvəl onların komandiri Cəfər Seyidov gəlib gedəndən sonra gətirildi. Cəfər Seyidov gəldi, danışırlar, sözləşirlər, elə bölürlər də gəlir orada. 641 saylı hərbi hissənin şəxsiyyəti Köynə qarajata şahid olduqlarım əsasən deyə bilərəm ki, sorğu sual proseslərini davam etdirir. Sorğu suallar zamanı şübhəli şəxslərə işkəncə verirdilər. Mən bunlara şəxsən şahid olmasam da, köynə qaraqəb ətrafında olduğum müddətdə binanın otaqlarında işkəncəyə xarakterik səslər eşidirdim və başa düşürdüm ki, 641-in əməkdaşları şübhəli şəxslərə işkəncə verir. Həmin işkəncə verənlərə konkret kimi göstəriş verdiyini bilmirəm. Dostlar, bu adam danışan pəkolnikdir. O adam gözəl bilir ki, Hüseyn Məhəmmədov özü 640 belə göstəriş verə bilməz ki, sən gətkə. Hərbi istələrin yer dəyişməsinə əmr verən iki adam var. Müdafiə naziri və Nəzməddin Sadıqov. Başqara gələsiz. Bu palkonun özünü burada qammaçıma aparıb, heç xəbəri yox bilmir. Amma sabah mən sizə təqdim edəcəm inşallah Nəzməddin Sadıqov bacı oğlunun ifadəsini. Görəcəksiniz ki, ifadənizi verirlər. Nazm adlı sadığın özi haqqında. Zakir Həsənun haqqında. Nə bilir ki, kim qoyub ortalığa? Ramin Əskərov. Sual. 700 saylı hərbi stanın çoyuna qərəcə binasında və 708 saylı hərbi stanın çoyuna yataxana binasında düşmənlə əməkdaşlıqda şübhəli bilinən şəxslər sağlanarkən, orada Müdafiə Nazirliyi, Hərbi Prokurorluq və digər qurumların rəhbər vəzifəli şəxslərindən kimləri görmüsünüz? Və onların həmin yerlərdə funksiyaları nədən ibarət idi və bu da dostlar sualların şağıdır veriblər, isə, cavab isə super. Cavab: 708-ci il Ermənistanın Köhnə Qəytxana binasında Hicmət Həsənovdan başqa hər hansı rəhbər vəzifəli şəxs görməmişəm. Hicmət Həsənov yaxın çorada gedən suruq-sual proseslərinə nəzarət edirdi, ancaq özüm orada çox olmadığımdan Hicmət Həsənovun ora dəqiq hansı məqsədlə getdiyini bilmirəm. 73 saylı Ermistan külnə qaraget binasında düşmən əməkdaşlığında şübhəli bildi şəxsləri sağlamarkən Müdafiə Nazirliyi Kəşfiyyat Baş İdarəsinin rəisi Hilal Nəcəfovu, şəxs heyət baş idarəsinin rəhbər vəzifəli şəxs Rasim Əliyevi, amucenraldı. Daxili təhlükəsizlik idarəsinin rəisi Ramil Əskərov, Baş hər inspekksiyanın rəisi Zakir Ayıqəvi, Ağayevi orada görmüşəm. Ancaq tarixləri dəqiq xatırlamıram. Mən Ramil Əsgərov və Zakir Ağayevi Hekmat Həsenovun otağında söhbət edərkən görmüşəm. Məzmununu bilmirəm. Hilal nəzəfə bu Köynə Qarağajan həyatında Hekmat Həsenovla bircə görmüşəm. Onlar binaya daxil olub ikinci mərtəbəyə qalxmışlar. Rəsim Əliyevi Qarağajan həyatında telefonla danışarkən görmüşəm. Həmin şəxslərin hansı səbəbdən Köynə Qarağaja gəlməsini bilməmişəm. Onların şübhəli şəxsləri sual etməsini görməmişəm. Onda qeyd etdim ki, Ramil Əskərov ora idarəsindən bir neçə nəfərlik heyətlə gəlmişdi. Həmin heyətin də orada hansı funksiya icra etdiyini bilmirəm. Ramil özü əla deyib o şeyləri. Köynə Qaracaqdan hərbi prokurorluğun adların bilmədik müstəntiqlərini, tərtər hərbi prokuroru Fuad Bəmmədov cürmüşəm, onu gimnazının otağına aparmışam. Orada Fuadın dəqiq hansı funksiya icra etdiyini bilmirəm. Digər məlbu qurumların rəhbər vəzifəli şəxslərdən köynə qərağətdə kimsə görməmişəm. Dostlar, hərbi prokurorluq əvvəlcə nurdu olubdu, bütün işçiləri iştirak etdirib sorubdu və təşləd sorub. Məhz hərbi prokurorluq 2 mayda axşam təqdirəçi gedin işçilərin boyunlarına qoyun. Sual. Müdafiə Nazirliyinin rəhbər vəzifəli şəxslərinin qeyd edilən dövrdə Tərtar rayonu Şıxax kəsəbəsində və 708 saylı hərbi istan köyünə yataxana binasında izam e olunmalarının səbəbləri və oradakı konkret fəaliyyətləri, funksiyaları barədə nə göstərə bilərsiniz? Cavab. Müdafiə Nazirliyinin rəhbər vəzifəli şəxslərinin qeyd edilən dövrdə Tərtər rayonunun Şıxar kəsəbasına və 708 ailəli həribistanın köy nüyə yataxana binasına izam olunmalarının səbəbləri və oradakı konkret fəaliyyətləri, funksiyaları barədə mənim dəqiq heç bir məlumatım yoxdur. Görülüklərin barədə yuxarıdakı sualda məlumat verdim. Sual. 703 saylı hərbi stanın köynə qərəje binasında düşmənlə məşlaşlıqda şübhəli bilinən şəxslərin saxlanma rejimi və qaydası hansı formada idi? Kim tərəfindən məydan olunmuşdu və bu rejimin təmin edilməsi də bağlı kim göstəriş verirdi? Cavab. 703 saylı hərbi stanın köynə qərəje binasında düşmənlə məşlaşlıqda şübhəli bilinən şəxslər silahlı şəxslər tərəfindən mühafizə və müşahidə olunurdu. Onların bəziləri əlləri və gözləri bağlı, fişə şey verin. Bəziləri tam lütf vəziyyətdə, bəziləri yar lütf vəziyyətdə, bəziləri isə əli və ya gözü bağlı vəziyyətə saxlanırdı. Həmin şəxslərin saxlandıqları otaqları və binanı tərk etmək icazəsi yox idi. Tualetə belə müşayiət ilə aparırdılar. Çox zaman silahlı kəşfiyyatçılar şübhəli şəxslərin təbii ehtiyaclarını ödəməyə imkan vermirdilər. Və səbətdən şəxslər saxlandıqları uşaqlara təbiəi ehtaclarını ödəyirdilər. Ona görə də binanın ikinci mərtəbəsindəki otaqlardan ifonat qanığı gəlirdi. Dünyanın heç bir əsər düşərgəsində belə bir şey olmuyor. Niye ən azı orada nəzarətçi olan o zabir o i-dən özünü qorumaq üçün insanların təbii ehtiyaclarının təmin olunması şərait yaradıb da, çünki o iyi olanı bir yiyib almışdılar. Bu görün bizdə nə qədər binamlı gədələri var ki, görən elə ediblər. Şübhəli şəxslərə ilk günlərdə su və yemək vermirdilər. Sonrakı günlərdə azca su və quru çörək verildi. Bu rejim qaydası, yəni şəxslərin hansı formada saxlanması birbaşa Həkimət Həsənov və Fuad Ağayev tərəfindən müəyyən olunmuşdu. Bu rejimin təmin edilməsini 057 saylı hərbi stanın kəşfiyyatçıları, daha sonra isə 641 saylı hərbi stanın məşələçləri həyata keçirirdilər. Həsəm Məhəmmədovun xahiş edim roluna müsbət hakimnə kimi qiymət verin. Sual. İfadənizdə 700 saylı hərbi stanın Köynə Qarağaq binasında Həsəm Məhəmmədovun göstərişi ilə həmin hərbi stanın kəşfiyyat bölüyü tərəfindən 1 may 2017-ci tarixdən 641 saylı hərbi stanın şəxsiyyəti ora gələ nə qədər Mühafizə apardığını qeyd ettiniz. Mühafizə deyərkən konkret olaraq nəyi nəzərdə tutursunuz? Binalar, şüfəli şəxslər hansı təhlükə səbəbindən mühafizə edilirdi? Yaxşı sualdır. Cavab. Hökumət azarı mənə binanın mühafizəsini təşkil etməyə tapşırandan sonra mən bu barədə kəşfiyyat bölüyünə göstəriş vermişəm. Bu onlara Fuad Ağayevin sarancamına vermişəm. Görüşlərimə əsasən onu deyə bilərəm ki, 1 may tarixindən 2 may axşam saatlarına kimi 703 Kəşfiyyət bölüyünün hərbi qulluqçuları həm binanın girişində, həm binanın daxilində sıralı mühafizəyə keçirilmişdilər. Mühafizə deyərkən kənar şəxslərin binaya daxil olmasının, sorğu-suala cəlb olunan şəxslərin binanı tərk etməsinin, biri-birilə kontaktda olmasının qarşısını almağı nəzərdə tuturam. 2 may 2017-ci tarixdə axşam saatlarında 057-nin şəxsiyyət köynə qaragah gələndən sonra 703-ün heyətini binadan xörə çıxarddılar və 703-ün kəşfiyyət bölüyü Onsa binanın girişində sıralı muhafiza aparırdı. Ümumiyyət orada qeyd edilən formada muhafizanın hansı təhlükə səbəbindən təşkil edildiyini mən bilmirəm. Sual. 641 saylı hərbi istanənin şəxsi heyəti, 703 saylı hərbi istanənin köynək araca binası və 708 saylı hərbi istanənin köynək yataxana binasında olarkən hansı geyim formasından istifadə edirdi? Hazır formada silahlanmışdı. Onların fəaliyyətinə kim rəhbərlik edirdi? Hərbi dəstanın o tərəfindən 641 saylı hərbi stanın şəxsi heyətinə hər hansı göstəriş verilməsindən şahid olmusunuzmu? Cavab: 641 saylı hərbi stanın şəxsi heyətinin 703 saylı hərbi stanın köynə qərərgə binasında konkret hansı geyim formasında istifadə etdiyini xatırlamıram. Onlar silahlı idilər. Hansı silahdan istifadə etdiklərini bilmirəm. Ancaq geyim formaları 703 və 057-nin ümumiyyətlə quru qoşunlarının geyimlərindən fərqli idi. 641-in fəaliyyətində Cəfər Seyid ov rəhbərlik eliyirdi, təşləbçoy idi. Hikmətsəran o tərəfindən 641 saylıların şəxsi heyətinə heç hansı göstəriş verilməsinə şahid olmamışam. 708 saylıların köyünə yataxana binasında olarkən 641 saylıların şəxsi heyətini görməmişəm. Mən ora gedəndə onlar artıq oradan çıxıb getmişdilər. Sual Sorgu-sual prosesləri nəyata keçirildiyi Təhtər rayonunun Şıxax kəsəvasına yerləşən 700 saylı hərbi stənin köynə qərarəcə binasına işçiləncə predmetlərini kimin gətirməsi barədə nə göstərə bilərsiniz? Armatur, şlanq, truba, elektrik cərəyanı verən kepeyin və s. Cavab: Mən köynə qərarəcə binasında işçiləncə alətləri kimi armatur, şlanq kimi əşyalar görməmişəm. Orada işçiləncə aləti kimi plastik truba, taxta parçası və kepeyin bir marxalı aparat görmüşəm. Həmin əşhadarı Köynəqəracay kimin gətirdiyini xatırlamırıq. Sual. 2017-ci il may ayında 700-cü Səllər birliyi keşfət bölüyünün şəxs heyətindən kimlə düşmənlə məşğuldu, şübhəli bilinən şəxslərin Köynəqəracay binasındakı sorğu-sual proseslərinə cəlb edilmişdir? Cavab. 700-cü Səllər birliyi keşfət bölüyünün şəxs heyəti mənim bildiyim qədərilə Köynəqəracay binasında sorğu-sual proseslərinə cəlb edilməmişdilər. Onların vəzifələri orada mühafizə olmuşdur. Mən həmin bölüyün orada şəxsiyyətinin fodaqa evi sərancamına vermişdim. Orada mənim xəbərim olmadan fodaqa evə və ya digə hər hansı şəxsin göstəriş əsasında və ya özbaşına hansısa şübhəli şəxsin sorğu sualına və ya həmin şəxslərə işçəndə verilməsində 700-cü saylı hərbi stanın kəşfət bölüyünün şəxsiyyətinin iştirak edib-etməsinə bilmirəm. Yəni öz üstünə atır. Dostlar, deməli adarı sədadiçi o da cinlər olub, detallar verilən bölük komandiri Məmmədəli Mirzəyev Onun məbili coşqun nəbir, Məhədyr Rüstəm Ələskərov, Aşad Əzizov, Ağaqazadanı xatırlayıram, ora cəb olunub. Ümumilikdə orada Şəhşvət bölüyündən 5-6 nəfər var idi. Dəqiq sayı və digərlərinin adlarını xatırlamıram. Sual. 2017-ci il may ayında 07 saylı Ərəbistanın şəxsiyyətindən kimlər düşmənlə məşğuliyyətdə şübhəli bildikləri şəxslərin köynə Qaraqəbinasındakı sorğu-sual proseslərindən cəzb edilmişdilər. Cavab. 2017-ci may ayında Fralliy dərbistanın şəxsiyyətindən kimlə düşmənlə məşlaşdıqda şübhəli bildikləri şəxslərin Köhnə Qarağa binasındakı soruq-sual pıçal təxminən ümumi şdə 10-15 nəfər şəxs cəv edilmişdi. Bu şəxslər deyə Cabir Qəhrəmanov, Sanan Başayev, Əliyev və s. ən vacibi dostlar, onlar soruq-sual və işgəncə prosesləri zaman sırf hikmətlə səbr və fəhad ağa edən göstəriş alırdılar. Soruq-sual və işgəncəyə gedən zaman Fralliyin komandiri Məhərrəm Həsanovu Köynə Qaraçay binasında həyatımda bir dəfə xatırlamadım, heç də görmüşəm. Hişmat Rəmisovdur. Mən bunu sizə çatdırmaq istədim bu günləri. O onu ora Hişmat Ətov çağırmışdı. Mən Məhəmməd Əsədov bu binaya gəlib 2-ci mərtəbədəki Hişmat Ətovun oturduğu otağa getdiyini görmüşəm. Söhbətlərin məzmununu bilməmişəm. Vəsar, sual. Köynə Qaraçay binasında qanunsuz səs-uala proseslərdən cəzalandırılmış İşkəndər məruz qalmış şəxslərin kimliyi var? Nə götürə bilərsiniz? Deyirik ki, mən o adamları tanımıram, bilmirəm xatırlamırıq. Və axırda bunun izahını səhər səbaha, vallahi bir 3 saatımam oldu. Bir baraza istəyimiz qaldı sabah inşallah saat 22:00-da görüşməyə bilərik. Sağlıq qalın.